Azərbaycanın İrandakı səfiri Əli Əlizadə Bakı ilə bağlı paylaşım edib, Azərbaycanlı diplomat bu barədə Twitter'da yazıb. O, Bakının payız görüntüsünün əks olunduğu şəkli paylaşaraq bu sözləri yazıb. Bakıda payızın özünə məxsus gözəlliyi var. İran rəsmiləri son zamanlar Bakı ilə bağlı paylaşım edərək Bakının İranın vilayəti olduğunu yazdılar. Səfirin sözü gedən paylaşımı pan-İrançılara tutarlı cavabdır. Çox da gözəl fotolardır, təbii ki.